Bilirik ki, bizim dostumuz olduğu kimi düşmənlərimiz də var və sosial media informasiya paylaşmaq üçün ən yaxşı platformadır. Ermənilərin diasporaları da bu platformada yaxşı işləyirlər. Əsasən, həqiqətə uyğun olmayan məlumatlar paylaşırlar. Amma Azərbaycan tərəfi başqa ölkələrə doğruları çatdırmaqda çətinlik çəkir. Azərbaycan mediası oktyabrın 10-u və 17-si Gəncədə, 26 oktyabr Bərdədə baş verənlərlə bağlı faktlar paylaşsalar da, niyə bu haqda heç kəs danışmır? Война вещь тотальная и жестокая. Она втягивает в свой круговорот все больше и больше людей. Müharibə total və qəddar məfhumdur. O, hər gün öz ətrafına daha çox insan toplayır. Ona görə də düşünürəm ki, dinç əhali həlak olacaq. Azərbaycanda baş verən terror aktları terrorun yeni növüdür. Могут перейти в акты терроризма иного вида. Люди озлабливаются и теряют связь с реальностью, теряют. İnsanlar qəzəblənir və reallıqla əlaqələrini itirirlər. Burada şikayətlənəcək heç nə yoxdur. Ermənilər media müharibəsinə hazırlaşmışdılar. Amma azərbaycanlılar media müharibəsinə hazırlaşmamışdılar. Azərbaycanlılar torpaqda müharibəyə hazır idilər və məhz torpaqda da Azərbaycan ordusu öz möhtəşəmliyini göstərir. Ermənilər media sahəsində dominantlıq etsələr də hər şey İrəli gedən əsgər həll eləyir. İli не проходит. Азербайджанский солдат проходит, армянский солдат отступает. Поэтому бесполезно ломать копья, кричать и доказывать что-то, кто прав, кто не прав. Азербайджан əsgəri irəli gedir. Erməni əsgəri isə geriyə çəkilir. Ona görə də kimin haqlı, kimin haqsız olduğu haqda mübahisə etmək yersizdir. Çünki hər şey cəbhədə həll olunur. Əlbəttə ki, beynəlxalq haqlara görə Azərbaycan haqlıdır. Əlbəttə ki, ermənilərin Dağlıq Qarabağda yaşamağa haqları var. Bunu Prezident İlham Əliyev də deyir. İm predlagali mirni variant. Oni otkazalis od mirnogo varianta. Oni zategivali evo reshenie. Poetomu, k sozhelenyu, prishlos pribegnut' k voyne. Voyna. Onlara sülh yolu təklif olunmuşdu, amma ermənilər bundan imtina etdikləri üçün müharibəyə məcbur qaldız. Bu, o klasik vəziyyətdir ki, siyasi yol ilə həll etmək mümkün olmayanda müharibəyə əl atılır. Müharibə zamanı təkcə əsgərlər həlak olmur, dinç əhali də həlak olur. Bu tragediya hər birimizin ürəyində qalacaq və bu müharibə nə qədər tez bitsə, o qədər hər kəs üçün yaxşı olar.